Prezident İlham Əliyevin ötən həftə etdiyi xəbərdarlıq hədəfini vurub. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bildirib ki, Ermənistan Silahlı Qüvvələri sentyabrda Qarabağdan çıxarılacaq. Proses artıq başlayıb və sona çatdırılacaq. Stat. Rusiya Federasiyasının sülh məramlı kontingentinin yeridilməsindən sonra Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin çıxarılması tamamilə təbiidir. Statın sonu. Məntiqlə indi bölgədə yalnız Rusiya sülh məramlıları qalmalıdır. Amma axı deyəsən onlar da dinc dayanmırlar. Sentyabrın sonunu gözləyək. Atalar misalımız indi yerinə düşür. Cücəni payızda sayarlar. İşlərini payıza saxlamaq istəməyənlər isə Tehranda toplaşmışdı. İran paytaxtı Rusiya və Türkiyə rəhbərlərini qarşılayırdı. Şərqdə elə dövlətlər var ki, Rusiya kimi ya coğrafi cəhətdən qərbə yaxındır, ya da Türkiyənin mövqeyindədir. Türkiyə qərbin əsas təsisatlarına olan Avropa İttifaqına üzv olmasa da, NATO-nun ən güclü orduya sahib dövlətlərindəndir. Qərb Ukrayna münaqişəsi və hazırki sanksiyalarından Rusiyanı Avropa sərhədlərindən uzaqlaşdırmağa çalışsa da, Kreml ilə əməkdaşlıq xətti götürmüş Türkiyə ilə nə edəcəyini bilmir. Daha doğrusu, Türkiyənin müstəqil xarici siyasəti qərbi qıcıqlandırır. Səbəb isə odur ki, Türkiyə Qara dəniz sahillərindən tutmuş yaxın Şərq Afrikanın şimalına qədər, hətta Cənubi Qafqaza təsir edə biləcək hərbi siyasi gücdür və bu təsir vasitəsi müstəqildir, yəni qərbin əlində deyil. Yaranmış reallığı xəritələşdirsək, Türkiyənin müstəqil siyasəti qərbin Qara dəniz, Xəzər dənizi yaxın Şərq kimi bölgələrə təsir imkanlarını məhdudlaşdırır. Hazırda dünya iqtisadiyyatının lideri olan Çinin də gələcəkdə qərb tərəfindən laxladılmasına gedən yol şərqdən keçir. Üstəlik, qərb Səudiyyə Ərəbistanı misalında İran körfəzindəki dayaqlarını da itirməklə üz-üzədir. Onsuz da acı çəkilən körfəzin əsas dövlətlərinə olan İranı 10 illiklərdir ki, sanksiya atəşinə tutmaqla küstürüblər. Deməli, qərb nə etmək fikrindədir? Sanksiyalarla Rusiya iqtisadiyyatını çöktürərək federasiya daxili parçalanmalara nail olmaq və bu ssenarini İranda da davam etdirmək. Həmçinin qərb Türkiyədəki devalvasiyanı dərinləşdirməklə bu ölkədə özündən iqtisadi asılılıq predmetləri yaratmağa çalışır ki, əvəzində rəsmi Ankara da onların hərbi siyasi xahişlərini yerinə yetirməyə məcbur olsun. Bəlkə də məhz buna görə Suriya müzakirəsi bəhanəsi ilə Astana üçlüyü. Yəni Türkiyə, Rusiya və İran liderləri Tehranda bir araya gəldilər. Çünki bu üç dövlətdə bir-birlərinə lazım olan demək olar ki, hər şey var. Həm də bu üç dövlətin mərkəzində regionda yeni reallıqlar yaradan Azərbaycan kimi güclü bir dövlət var. Əlbəttə ki, üç tərəfli görüş Suriyadakı terror qruplaşmalarına qarşı mübarizə, rəsmi Dəməşqə qarşı bir tərəfli sanksiyaları rədd etməklə, ABŞ-ın Suriyanı tərk etməsinə razılıq verməklə yadda qalıb. Lakin xatırladaq ki, üç tərəfli görüşdən əvvəl iki tərəfli görüşlər də baş tutub. İbrahim Rəisi və Rəcəb Tayyib Ərdoğan. Ərdoğan Putin. Putin rəisi. İki tərəfli görüşləri diqqət mərkəzində olub. Çünki mətbuata sızdırılmayan əsas məsələlər məhz bu masalarda müzakirə olunub və bəlkə də müəyyən razılıqlar əldə olunub. Hər halda sammit sonrası siyasi ovqat bunu deməyə əsas verir. Rusiya və Türkiyə prezidentlərinin görüşündə hər kəsin xəbərdar olduğu mesaj da əhəmiyyətli idi. Qara dəniz limanlarından taxıl ixracı ilə bağlı problemin hələ də həll olunmadığını dilə gətirən Vladimir Putin müəyyən aktivliyinin də yaşandığını gizlətməyib. Putin ölkəsinin Türkiyənin vasitəçiliyi ilə taxıl ixracında irəliləyiş əldə etdiyini də qeyd edib. Görüşdə bildirilib ki, Türkiyə və Rusiya arasında ticarət dövriyyəsi sürətlə artır. İki tərəfli görüşlərdə yəqin ki, rəsmi Tehranın da əsas müzakirə mövzularından biri iqtisadi əməkdaşlıq olub. Çünki Fars realının məzənnəsi Türk lirəsindən də ağır vəziyyətdədir. Və sanksiyalara rəğmən stabilliyini nisbətən də olsa qoruya bilən Rus rublu gözəl örnəkdir. Həmçinin liderlər Çindən başlayan bəzi tranzit xəttlərinin də İran ərazisindən keçdiyini yaxşı bilirlər. Əslində bu üç dövlət müəyyən məhsullar üçün dollar alqı satqısını yığışdırmaqla öz milli valyutalarını möhkəmləndirə bilərlər. Bunu həyata keçirtmək üçün isə hər üç dövlətdə bir-birinin ehtiyac duyduğu bütün faydalı qazıntılar mövcuddur. Bəzi ekspertlər Tehran görüşünü Qərbin sanksiyalarına qarşı dərman kimi dəyərləndirir. Qərb də bu görüşdən narahat kimi görünür. Gəliz geosiyasi durum və qlobal iqtisadi təhdidlərə rəğmən rəsmi Bakının tutduğu düzgün siyasi xəttə görə ölkəmiz belə şəraitdə də qazanc əldə edəcək. Tehran sammitindən bir gün qabaq Azərbaycanla Avropa İttifaqı arasında imzalanan, Azərbaycan Respublikası ilə Avropa Komissiyası tərəfindən təmsil olunan Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu da sözümüzün ispatıdır. Sanki Avropa özünü bütün mümkün Rusiya-İran yaxınlaşmalarından sığortalamaq istəyir. Çünki sanksiyaların davam edəcəyi təqdirdə Moskva ilə Tehranın məcburi dostluğu Avropanı qaranlığa bürüməyə də hesablana bilər. Belə olan halda isə işıq gələn tərəf odlar yurdudur. Rusiyada da gözəl anlayırlar ki, Avropaya uzatdıqları borularının qarşısına çəpər çəksələr, ən etibarlı və mövcud tranzit xətti Azərbaycandan keçir. Anar Rəhimov, Baku TV.